Türkiye'nin Hatay vilayetinde axtarış xilas etmə işleri aparan heyet dağıntılar altında kalıp. Bu barədə Türkiye mediası məlumat yayıb. Belə ki, dağıntılar altında kalan xilas edicilər qısa müddətdə oradan çıxarılıb. Onların səhhətinin yaxşı olduğu bildirilib. Qeyd edək ki, Türkiyədə baş verən zəlzələ nəticəsində 21.043 nəfər həyatını itirib, 80.097 nəfər isə yaralanıb. Geliyor. Kaç. Gel. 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 Gel